Salam, əziz və hörmətli dostlar, hər vaxtınız xeyir. Mən Gülbəhr Nazarqızı. Bu günləri Noyabr ayının 20-sidir. Gördüyünüz kimi hava çox gözəldir Kaliforniyada. İstiqay havasıdır. Növbəti videom sizlə də demək, Amonun yaranmasının 30 illiyi ilə bağlıdır. Və demək, bu illəri artıq Amonun yaranmasının 30 illiyi rəsmi olaraq qeyd olunur. Rəsmi deyəndə ki, daha doğrusu bizlər bilirik ki, rəsmi olaraq Amon yaranıb və bunun 30 illiyidir və biz bunu qeyd eləyirik. Təbii ki, bu günlər mən çox istərdim ki, bu yubiley ilində mən Azərbaycanda olum və bu bayramı məs keçmiş amonçularla bərabər qeyd eləyim. Çox təəssüf ki, mən hal-hazırda Amerikadayam, çox uzaqdayam. Ancaq istədim ki, bununla bağlı bir video hazırlayım, belə sosial media səhifəmdə, YouTube səhifəmdə yerləşdirim ə, mən Amona gəlişim dediyim kimi 91-ci ilin əvvəlində olmuşdu. Mən bunu bir neçə dəfə demişəm. O 91-ci ilin əvvəlində olmuşdu və Amonun onda yeni yarandığı və çox güclü olduğu bir vaxt idi. Və belə bir vaxtda biz əsas çalışırdıq ki, müntəzəm olaraq Amonun döyüşlərini izləyək. Çünki onda bilirsiniz ki, hələ tam milli ordu tam tərtəlləşməmişdi. Milli ordunun o qədər də demək ki, gücü yox idi. Yəni amma artıq Amon adında hazırlığı bir qüvvə var idi və o qüvvə Ampu döyüş bölgəsində geniş istifadə olunurdu. Ə mənim üçün bir ilk və təsiratım məcrid idi Amonun. Amonun yadımdadır 8-ci kilometrin qəsəbəsindəki qərargahı var idi və o qərargah mənim üçün hər zaman doğma olubdu. İnan ki hər yaz zamanı o qərargaha girməkdə mən çox bir xüsusi bir zövq alardım. Ona görə zövq alardım ki O qara dağın girişində bir iid ağacı var idi. Və ə, hər zaman o qapıdan da girən kimi o iid ağacının xoş ətri və ə, bizim amonçuların ə, belə xoş münasibəti məndə həmişə hər zaman gözəl bir əhval-ruhiyyə yaradardı. Mən amonun ə, o döyüşdə olduğu müddətlərdə dəfələrlə onun döyüşünü izlədiyim döyüş bölgəsində oldum. Çəkilişlər apardım. Ə, amonçu yaralılarımızla görüşdüm, şəhid ailələrimizlə görüşdüm. Onlara müəyyən olum müəyyən dərəcədə yardımlarda iştirak elədim. Şəxsən özüm iştirak elədim. Yəni bu yardımlarda o vaxt mərhum Ərəfşan Cavadovun köməyi ilə Amona ailələrinə yardım olunurdu və yarallara, şəhid ailələrinə gedirdik. Eyni zamanda döyüş bölgəsində olan nəinki rəhmətli o vaxt Ərəfşan Cavadovun nəinki Amona eyni zamanda da başqa milli ordumuzun əskirlərinə də hər zaman yardım edib mənim vasitamla da mən O zaman ki Azərbaycan da, o zaman ki Orta qəzetində, Ədalət qəzetində və Demokratik Respublikanın bir çox qəzetlərində bu vaxtda məlumat vermişəm və orada hansı təşkilatın bu yardımı təşkil eləməsi, hansı təşkilatdan verilir bu yardım və hansı batalyonlara gedir. Düzdür, batalyonun hərbi hissələrin nömrələri məxfi saxlansa da amma biz onun batalyon komandirlərinə, rota komandirlərinə yazırdıq ki, və onlarla da məlum olurdu ki, tutaq ki, bu kombinat bu qədər ərzaq, bu qədər geyim, hansısa bir hərbi hissəyə yardım elədi. Təbii ki, o zaman Rəşad müəllim bunlara icazə verməzdi, ə, reklam olsun deyə. Amma bunun şahidi mən idim və biz aparıb verirdik. Mən Amona gələndə onun cəmi 12 dənə şəhidi var idi və mənim üçün hər zaman çox ağır olub ki, amonça ailələrinə qaplarını döymək, onların şəhid ailələri ilə söhbət eləmək çox ağır olub mənim üçün. Baxmayaraq ki, onlar çox ağır döyüş yolu keçmişdilər, amma o zaman dövlət rəhbərləri bu yaralılara, bu qazilərə heç bir yardım göstərmirdi. Yenə də bu imkanla insanların köməyinə olurdu. Onların vasitəsi ilə biz bunları həyata keçirirdik. Təbii ki, ondan sonra Amanada könüllü müəyyən yardım edənlər var idi. Çox təəssüf ki, o vaxt Amançılar yaralananda döyüş bölgəsində məsəl üçün bəzi xospitallarda onlara yardım eləmirdilər. Məsələn, siz Daxili İşlər Nazirliyinin rəsmi orqanı deyilsiniz və yaxud da biz Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyinin ə, ə, yəni polis əməkdaşlarına baxmırıq deyə belə bir ə, münasibət də var idi. Eyni zamanda onların ərzaq təminatı Ə, ə əksər vaxtda çox ə, az idi. Yəni onlara ərzaq verilmirdi. gündəlik adi ca tələbat malları verilmirdi. Amma buna baxmayaraq Aman həmən hər zaman ə, istədiyi bir döyüş bölgəsinə girdi və o bölgələrdə həmişə düşməni geri oturtmağı bacardı. Mən bunu dəfələrlə şahid olmuşam ə, və Mən hər zaman deyirəm, mənim ilk Amonla, ə, Amonun döyüşlərində olduğum, ə, birbaşa canlı döyüşə girdiyim 91-ci ilin noyabr ayının ir, ə, noyabr ayının əvvəli oldu. Ə, mərhum, rəhmətli komandir Aydin, mayor Aydin Hüseynovunla birlikdə ondan sonra mən ə, rəhmətli milli qəhrəmanımız Mehtəbəsavla görüşdüm. Füzuli ilçəli kəndində Aydin Beylə ilə arışda görüşdük. Mehdi ilə cari kənddə görüşdük. E, təbii ki, onda Komandir Rövşen Cavadovman və Nizam Şəmradovla, sonra Sərvər Məmmədov gəldi. Mən bunlarla daimi, hər zaman bir tədbirlər olurdsa, təbii ki, məni çağırdılar və mən özüm orada birbaşa iştirak edirdim. Və o zaman rəsmi olaraq mənə hər zaman Amonun qərar qərarına girmək üçün mənə, demək, Amon rəhbərliyi tərəfindən, komandanlığı tərəfindən rəsmi kağız verilmişdi. Təbii ki, e, bu günə qədər Ə, bizim ə, amonçuların ə, bir çoxunun ə, həyatı çox acıraqlı oldu. Yəni 95-ci il hadisələrindən sonra onlara qarşı çoxlu haqsızlıqlar oldu. Bir çoxları da il, uzun illər <coughs> həbs cəzasına məhkum oldular. Müəyyən təziqlərə, təqiblərə. Bu gün də bəzən də görürsən ki, bəzi yerlərə yeni gəlmiş polis rəisləri və yax da DTX rəhbərləri birinci görəcəkləri, görüşəcəkləri adamlar məs Amonçular olur. Nədənsə hələ də onların necə deyənlər. Onlara çağırıb onların bir səmimi onlara qarşı hörmətlə yanaşmaq vəsəilə nədənsə biraz onlardan çəkinirlər. Amma onu da deyim ki, Amon o, o zaman, o dövrdə Erməniyə üçün ən qorxulu bir rəy idi, yox idi. Çünki Amonçuların adı gələndə artıq kət boşanlıqda. İnanın, inandırım sizə ki, kət boşanlıqda. Belə bir dən Ermənlər eşitsinlər ki, buyur. Çox da qəribə idi ki, o vaxtda onun tərkibində çoxlu Ermənistandən gələn Azərbaycanlılar da var idi və onlar erməni dilçə çox gözəl bilirdilər və döyüş döyüş zamanı onlar bu ə, ə, taktikadan istifadə edirdilər. Ermənlərin gizli Ermənlərlə gizli əlaqəyə girirdilər. Erməni kimi özlərini təqdim edirdilər və lazım olan na məlumatları əldə edirdilər. Eyni zamanda Amonda bir dədə de yüksək mənzil çox sevdiyim bir xüsusiyyət var idi. Dəfələrlə Amon bəzən kəşfiyyatda döyüşdən əvvəl Amona kəşfiyyat milli ordu tərəfindən və yaxud da müəyyən qüvvələr tərəfindən kəşfiyyatın nəticəsə, nəticələri deyilirdi. Deyilirdi ki, məsələn, siz artıq gedin, bura kəşfiyyat aparılıbdı. Amma amonçular hər zaman Yəni hər cümə keçməmişdən öncə özləri də dəfələrlə o həmin ərazidə kəşfiyyat aparırdılar və həmin ərazini yoxluyurdular və bəzən də doğrudan da verilmiş kəşfiyyatın verilmiş məlumatları yanlış olurdu və dəfələrlə də amunun mühasirəyə düşmək təhlükəsi olub və düşüblər də amma onlar bu sınaqlardan həmişə alınçıb uzaq çıxıblar. Am onun bir də o oy idi ki, Amona qəbul olan hər bir insan hər tərəfli hərb hazırlıqlı idi. Ən çətin anda onlar necə o vəziyyətdən çıxmaq, ən çətin anlarda yəni çətin vəziyyətdə necə özlərini xilas etmək, necə dostlarını xilas etmək və yaxud da olmasa, məsəl üçün bizim Tahir kimi son anda rəhmətlik bizim milli qəhrəman Tahir kimi son anda özünü partlatmaq kimi belə ə düşməni də məhv eləmək kimi belə bir göstərişləri də var idi. Amma mən deyim ki, Amon hər zaman mövcəb qorxmuyub, həmişə döyüşləri, onlar hər zaman gülə-gülə gedirdilər. Mən dəfələrlə onlarla döyüş bölgəsində olmuşam. Ona görə də mən həmişə qürur duymuşam bu qrup qüvvə ilə. Təbii ki, Amonun suqutu Amona qarşı olmand təəssüfdür. Həmin vaxtda mən də Amonun qərargahında idim. A mən demişəm hər zaman bunu deyirdim. Mən çox döyüşlər görmüşdüm, amma elə şərəfsiz döyüş görməmişdim. Mən ona şərəfsiz döyüş deyərdim. Çünki Azərbaycanlı oğulları öz qardaşlarının üzərinə hücum çəkdilər. Bu bizim ə, Azərbaycan tarixinin ümumiyyətlə mən bunu hər zaman bir ləkə kimi qəbul eləyirəm və eləyəcəyəm də. Hər zaman bunu mən ləkə kimi qəbul eləyirəm. Azərbaycan oğullarına qarşı ə, böyük bir xəyanət kimi hesab eləyirəm. Eyni zamanda ə, mənim üçün çox ə, ürəyim ağrıyır. 91-ci ildə bizim milli qəhrəman Mehdi Abbasov şəhid olandan sonra 92-ci ilin 92-ci ilin də yanvarın 13-də şəhid oldu. Mən onun abidəsini düzəltirdim. O vaxt İsmayıllı rayonunun mərkəzində parkında onun abidəsini yerləşdirdim. Həmin abidə çəkilişi məndə bu gün də var. Çox möhtəşəm bir abidənin açılışı keçirildi. Am onun heyəti orada iştirak elirdi. Eyni zamanda o zaman İsmayıl rayon bütün rayon təşkilatının nümayəndələri, məktəblər, ə, şəhidin ailəsi, bir çox insanlar iştirak elirdi. Çox bir möhtəşəm ə, abidənin açılışı keçirildi. Abidə brüncdən hazırlanmışdı və bu abidənin a -a hazırlanması Respublikanın ə, tanınmış heykəl tərəhş Xanlar Əhmədov tərəfindən həyata keçirilmişdi və deyim ki, sizə ki, mən Xanlar müəllimə 8 ay olduqca çox ağır bir və günlər yaşadırdım. Yəni hər gün gedirdim onun emalatxanasına. İndiki kimi yadımdadır. Lenin sarayının yuxarısında, qalxanda onun emalatxanası vardı bir binanın, yaşayış binasının altında. Onun üzmürü, mehdinin üzünün mürəkkəb quruluşda olmasına görə onu hələ-hələ çəkə bilmirdilər. Və ə, onu o zaman ə, çox çətinliklə də olsa çox gözəl yaratmışdı bürüncdən büstünü yaratmışdı və bu büstün açılışı keçirildi və soradan onun İsmayıllı rayonu icra hakimiyyətinin abidəni çıxartdı və hardasa yerləşdirmək adına, guya bunu yerləşdirəcəklər dedilər, amma çox təəssüf ki, bu günə qədər bu abidəni yerləşdirmədilər və bu günə qədər də abidənin taleyi necədir, nə, cədi, nə oldu, o bilinmir. Mənim ən böyük xatirələrimdən biri də ə, ə, rəhmətlik komandir Aidən Hüseynovdur, Mayor Aidən Hüseynov. Mən yadımda noyabr ayının 2-ci ayında Hüseyn əf Füzuldə yaralanıb. Demə ondan bir az əvvəl mən ondan görüşmüşdüm Füzuldə. Bizim evə qeydə qonaq olmuşdu Aydin. Və mənim bacımın həyat yoldaşı ilə çox yaxşı münasibətləri də idi. Mənim valideynlərimlə çox ə, gözəl bir ünsiyyəti yaranmışdı və ondan sonra yaralandı və mənim ailəm mənə zəng gələdirlər Bakıda onu tapmaq. Və o zaman ə, mən ə, dəfələrlə bütün gün Azərbaycandakı bütün xəstəxanaları gəzdik və axırda onu Respublikaskı xəstəxanasının gecə saat 4-də tapdıq və bu günləri siz aydının o şəklini görürsünüz ki, o yatılıb yataqda həmin o reanimasiya şöbəsində mənim tərəfimdən çəkilmiş şəkildir. və çox o zaman bizim Respublikagadnər cəmiyyətinin kəmainən və qısa bir müddətə, 2 gün müddətində mən Aidinin bütün sənədlərini hazırladım və ə, o zaman Azərbaycan da bütün həkimlərin Aidinin hər iki qollarını kəsilməsinə məsləhət gördülər. Artıq bunun dedilər başqa bir yolu yoxdur. Amma ə, mən çox xoşbaxt edidim ki, o zaman onun bütün sənədlərini hazırladım və mən onu Yelozarovun klinikasına göndərdim. O zaman səfələm saytın orada 3 ay müalicə alındı. 3 ay, 6 ay müalicə aldıqdan sonra Aidin geri qayıtdı və ondan sonra neçə illər Aidin çalışdı və o qolları onun köməyinə gəldi ki, o övladlarını böyüttü. müəyyən bir işlərdə çalışdı, eyni zamanda döyüşçü yoldaşlarına kömək elədi. Bu mənim ən böyük qürurlarımdan, uğurlarımdan biri idi desəydim yanılmaram. Və hər zaman da Aidin mənim yaddaşımda çox gözəl qalıb. Buna görə qalıb ki, hər zaman ə, o mənim onunla döyüşə girdiğimi xatırlayardı. Gülə-gülə deyərdi ki, "Bu heç qorxmun." Elə bil ki, toya gedir, konsertə gedir və hər zaman da deyirdi ki, "Mən ə, xoşbəxtəm ki, mənim bu gün yaşamağımın səbəbkarısan. Sən sıxma qollarımısız, nə edərdim?" Və mən çox ə, o vaxt o aydınım, mənbə təbii ki, ayağında da bir qalpə var idi. Mən çox tərəddüd elədim ki, aydın mümkün o qälpənə də çıxartdırın amma Aydan onu çıxartdırmadı. Hə, davələrin ondan söhbətimiz oldu bu həftə. Amma təəssüf ki, illər sonra həmin o qälpənin təsiri ilə həyatını itirdi. Amma Allah ona bir şans verdi. Əlbəttə ki, mən çox sevinirəm ki, mənim köməyimlə Allah ona bir şans verdi, o yaşadı ə övladlarını bir yara çıxartdı. Allah onlara rəhmet eləsin. O da mənim həyatımda, yəni ilk döyüş gölgesinə girdiyim bir insan kimi həyatımda ə, onun öz yeri var. Eləcə də məktəbəsı onun öz yeri var. Ə, i̇lk tanışlığımız ondan necə olubdu. Çox ə, çox mədəni, çox ə, qürurlu, peşəkar, yəni Ey nisbətdə Rövşen Cavadovla hər zaman mənim gözəl ünsiyyətimiz olubdu. Baxmayaraq ki, Rövşen müəllim məndən yaşca böyükdü. Hər zaman hər zaman mənə qarşı çox diqqətli idi və onun o insani keyfiyyəti, vətən sevgisi, əskərlərinə qarşı həssaslığı, bütün bunlar mənim üçün qürur idi və hər zaman onun otağına girəndə Rövşen müəllim istərsə də məz üzündə bir gülüş yaranardı və açardı onun yanında bir dəftəri var idi. Açardı ondan mənim üçün hətta bir şeir ifa elyərdi. Təbii ki, bunlar mənim üçün çox önəmli idi. Çox önəmli idi və Əbil müəllimlə mənim görüşüm də eynidir. Əbil müəllim həmişə zarafatı ilə "Ay hə, qızım, yenə gəldin mi?" belə gülə gülə deyərdi. Hə, "Ay qızım, yenə gəldin mi?" Ha, hə, çox mədəri bir insandır, ziyalı bir insandır. Bu yaxınlarda eşidəyimi görə bilər Əbil müəllimin də doğum günüdür. Mən onun ailəsinə Ə, səbir diləyirəm. Eyni zamanda Rövşen Cavadov, Mehriban Əsədova, Nayib Hüseynov və bizim ə, bütün Amonun şəhidlərinin ailələrinə mən səbir diləyirəm. Allah rəhmət eləsin. Çoxunun ailəsində olmuşam o zaman. Demək olar ki, hamsının ailəsində olurdum o zaman. Xəstəxanada onları daimi mən nəzarət edirdim, həmişə gedirdim yoxlayırdım. Və illər keçibdir. 30 il keçibdir. Bu gün də Amonçular Ə, mənə qarşı hər zaman diqqətli idilər və mən 2019-cu ilin axırıncı dəfə Azərbaycanda olduğum zaman ə, onlar məndən görüşdülər, dəfələrlə görüşdülər. İnanın ki, inanın ki, mən elə ki, bir kibir doğma əziz insanlarımı gördüm. Mənim üçün onları hər zaman görmək çünki kim nə deyirsin? Onlar elə bir ə, sağlam, elə bir ə, güclü bir qüvvə idilər ki, yəni düşmənə qan uduran bir qüvvə idilər ki, və mən, mən hər zaman onlarla qürur duymuşam və yenə də qürur duyuram. Təbii ki, amma onun ən çətin anlarında da hamı bilir. O zaman internet də bu qədər yox idi, amma mən çox çalışdım. O zaman kitablarımı yazdım və bu kitablarım da onun da xüsusi yer tutubdu. Çünki mən kimsənin haqqını itirə bilmərəm. Mən bu günləri döyüş bölgəsində olmayıb yalandan bu gün döyüş bölgəsi haqqında kitab yazan, ondan sonra bu günləri gedib televizya kanallarında söhbət eləyən insanları görəndə çox asəbləşirəm. Çünki vaxtında hər bunlar onların içərisində olsaydı, dərdən də sizin mənim kimi tüküb tükənib bitməz xatirələriniz olardı. Bütün döyüşlərdə. Nə ki bu məmli lord Amon haqqındadır. Məndə eyni zamanda bu milli ordunun. Mən çox özümü hər zaman şahsdə bir adam sayıram ki, mən Azərbaycanın ən qeyrətli oğlanını birinci Qarabağ müharibəsində Azərbaycanın ən qeyrətli oğlanlarını gördüm, tanıdım onları. Bunların çoxusu dünyasını dəyişiblər, milli qəhrəman budurlar çoxsa Azərbaycan bayrağı ordeniylə təqdir təltif olunduplar sağlamlığında və ölümlərindən sonra. Yəni bu günləri həyatda olan bizim ancaq hələ də adı verilməyən yüzlərlə qəhrəmanımız var ki, onları mən zaman-zaman görürəm. Bəzən görürsüz ki, mən sosial mediyamda Facebook səhifəmdə 650-850 nəfərə qədər adam var. Və bunun çoxsu mənim, eee, vaxtilə təhsil aldığım Azərbaycan İnşaat Mühəndislərinin üstünə mənim tələbə dostlarım eyni zamanda ə mənim orta məktəb yoldaşlarım, 1-ci sinfdən tutmuş ta ki 10-cu sinifə qədər orta məktəb yoldaşlarım, institut yoldaşlarım dediyim kimi, ondan sonra layihə üzrə işlədiyim dostlarım, ə, ailə üzvlərim, qohumlarım və bir də hərbiçilərdir. Ən çox hərbiçilərdir mənim dostluq səhifəmdə görsəniz və hər zaman da, yəni ə, zaman keçsə də, müharibə qutarsa da hər zaman o insanlar mənim üçün ən eyni olaraq qaldılar, mənə münasibətləri eyni olaraq qaldılar. Eyni zamanda da amonçular. E və bu günlər mən amonçulara nə deyərdim? Mən amonçu qardaşlarıma deyərdim ki, mən harda oluram oğlum. Heç vaxt sizin başınızın aşağı eləyəcək bir hərəkət eləmədim və hər zaman qürur duyurdum amonçularımın bacısı olmaqdan və sizinlə hər zaman mən qürur duyuram. Fikir düşünürəm ki, Ə, ə, təbii ki, sizə qarşı müəyyən haqsızlıqlar da oldu, müəyyən çətinlikləriniz var. Bu gün də bir çox amonçularımız iş problemi ilə, sağlamlıq problemləri ilə əlləşirlər. Ə, təbii ki, yenə də onlara qarşı diqqət yoxdur. Ə, mənim üçün birinci, ikinci, yəni birinci etap, ikinci etap, birinci ə, mərhələ, ikinci mərhələ müharibə müharibə var və mənə elə gəlir ki, bu müharibələri seçmək lazımdır. El veteranlar, veteranlardır ə fərqi yoxdur. İstər o müharibədə olsun, istər bu müharibədə olsun. O zaman da bizim qeyrətli oğlanlarımız var idi. Bu zamanda bizim qeyrətli oğlanlarımız var ki, bu günləri torpaqlarımızı azad elədilər və bu 44 günlük müharibədə bizim amonçularım da bir çox döyüş bölgələrində oldular. Təbii ki, onlar döyüş məsələlərdə mənəvi olaraq dəyək oldular. Əlbəttə ki, mən bunu əminəm. Təbii ki, bunda milli orduda da var idi. Bu bizim onların insanlıq borcu idi. Əlbəttə ki, bu günlərdə bəzən bəzi sözlərdə ə, ə, Amon haqqında düşünmə, düşüncəsiz insanlar bəzi şeylər deyirlər, amma ə, Amonu tanımaq üçün, Amonçuları bilmək üçün, Amonun içində olan, Amonun döyüşlərində olan ə, o qəhrəmanlıqları görmək lazımdır. Və mən hər zaman ə, hörmətlə yad etdiyim bir insan var, Amonun ə, yaradıcılarından biri Rams Hosralıç. Ramiz Khusrovic müəllim üçün. Doğrudan da çox gözəl bir insandır. Bizim mənəvi atalarımızdan biridir də. Yəni biz avoquatorların mənəvi atalarından biridir. Və bu günləri mən çox təəssüf edirəm ki, keçən dəfə Azərbaycanlı olduğum müddətlərdə Ramiz Khusrovic ilə görüşə bilmədim. Amma mən çox istərdim ondan görüşüm. Çünki o bizim canlı tariximizdir və vicdanı təmiz vicdanı təmiz generallarımızdan biridir. Yəni hər general bu günləri çox generallar var, amma onların adları xalqı müəllimə qana batmış kimi sayılır. Bu gün onların adları ə, haqsızlıqda hallanır. Bu gün onların ə, adları insanlarımıza qarşı zorakılıqda hallanır. Amma mən çox təhrilidirəm ki, Ramiz Qasımovic kimi gözəl bir insanla mən dəfələrlə döyüş bölgəsində olmuşam, görüşmüşəm. Amma belə bir vaxtda Fətullah müəllimi də ə, yaddan çıxartmaq olmaz. Amona ən yaxın olan insanlardan biri də Fətullah Hüseynov idi. Mən Fətullah müəllimlə dəfələrlə görüşmüşdüm. Çox pozitiv insan idi və ə, dəfələrlə ə, Fətullah müəllimlə biz görüşmüşük. Hətta Abidən açılışında da Fətullah müəllimə mənim müsahibələrim var. Am onun qərargahında olduğum zaman onun sonuncu demək komandiri Nizami Mirzəməddinov da, Nizami ə, ə, bəy ə, Nizami Şahmuradov, üzr istəyirəm, Nizami Şahmurad idi. Hər zaman məndən ə çox gözəl münasibət var idi. Çox böyük ə, həmişə hörmət, diqqət, qayğı göstərirdi gördüyüm zaman. Təbii ki, o da müəyyən çətinliklərlə üzləşdi. Muharibədən sonra çox əziyyətlər çəkdi. Və bu günləri istər Azərbaycanda, istər Rusiyada, istər Azərbaycanın xaricisində olan çoxlu amonçu qardaşlarımız var və sosial mediada zaman-zaman onları görürəm. Mən çıxışının sonunda onu demək istərdim ki, əziz amonçular, mən sizlər hər zaman fəxr eləmişəm. Hər zaman qürur duymuşam ki, sizin kimi hazırlıqlı bir qüvvə ilə döyüşdüm, olmuşam, döyüşə girmişəm. Düzdür, əlimə avtomat alıb döyüşməmişəm. Yəni bu günləri ıı, mod dişi bəzi insanlar döyüşdə olmasalar da yalandan mən döyüşə girdim, sizinlə döyüşdüm. Bəli, mənim döyüşməyə əlimdə bu qələmim var idi. Mən qələmimlə döyüşürdüm, amma siz öz silahlarınızla döyüşürdünüz. Amma yadındadır ilk mənə ə e, avtomat kalaşnikovdan silah aşmağı da məhz e, bizim amonçular e, fiziyoloji yarlı kənddə öyrətdilər. Və e, çox da gözəl bir xatirəm var. Yəni arıq, çəlimsiz 55 kilo çəkisində olan bir adam, e, əlimə verdilər silahı, dedilər at. E, mən də zəif bir insandım. Silah ilə avtomatdan da çinmə nəcər vurmuşdusa, e, o zərbədə. Yəni o da mənim üçün bir xatirədir. Yenə də deyirəm. O zaman ə, xalqın Amona qarşı olan sevgisi. Ə, mən Amonçulardan söz düşmüşkən bir də Almaz xanımın adını da qeyd eləmək istəyirəm. Mən onu eləməsəm dizkin olmaz çünki Amona ən yaxın yardım edən qadınlardan biri də bizim Almaz xanım oldu Füzuli rayonunun Mürdümlü məscəzənin adına demək internet məktəbinin direktoru Almaz xanım olubdur və çox sevinirəm ki 2019-cu ildə yıld Azərbaycanda olan Almaz xanımı da dəvət elədim. Almaz xanım da gəldi, o görüşə və çox böyük bir münasibətdə alanda təbii ki mənim ayağım onda zədələnmişdi. Ə, rahat yeriyə bilmirdim. Amma onunla da belə mənim amaca qardaşlarım hamısı mənə qol qana dedilər. O yeriyə bilmədiyim zamanda hətta mənə yadıma gəlir biz Günəşliyə getdik. Orda mən yeriyə bilmirdim. Ayağım zədəli idi və 3 dənə pilləkən var idi. Mən onu düşməli idim. Mən onu düşə bilmədim. Ə, bacarmadım. Da. Ayağım zədəli idi. Bacarmadım və məni bizim amonçu qardaşlarımız oturacaqdı, oturdular və hərəsi o tərəfdən, bu tərəfdən məni oturacağımın üstündə götürdülər, qoydularlar və eləcə də götürdülər, oradan çıxanda qaytardılar geri. Bu mənim üçün bir qürur idi. Bilirsiniz, hətta onun videosu da var, çəkiblər. Bu mənim üçün çox qürur idi ki, nə olar deyir, həmişə sən bizim əziyyətimizi çəkirsən. Bir dəfələ də biz sənin əziyyətini çəkək. Təbii ki, mən hamısına ə, uzun ömür, can sağlığı arzu edirəm bütün amonçulara. Allah qazilərimizə can sağlığı versin. Bütün şəhid ailələrimizin, ailələrimizə Allahdan səbir diləyirəm. Yəni onlar hər biri mənim üçün əzizdirlər. İstər Amanın qaziləri olsun, şəhidləri olsun və bugünkü canlı yaşayan döyüşçülərimiz olsun. Arzum budur ki, hər birinin xoş günü olsun. Mən də Azərbaycanlı onların da onların ailələrinin, övladlarının xoş günündə iştirak edirəm. Mən sizi bir daha bu amonun yaralanmasının 30 illiyi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizin hamınıza uzun ömür, can sağlığı arzulayıram. Arzu edirəm ki, bundan sonra da sizin o bəzilərinizin ki, hansı ki, ə, haqqınız hələ də bu gün özünüza qayıtmayıbdı. Mən istəyirəm, çox istəyirəm ki, sizin bu haqqınız özünüza qayıtsın. Tezliklə bizim ə, ə, hələ də həbsdə olan amonçularımız həbsdən azad olunsunlar. Artıq 30 il böyük bir ə, 30 25 il bir insanın həyatını almaq, ondan qoparmaq heç gün deyil. Ona görə də mən istəyirəm o insanlar da ə, bugünkü Azərbaycan ordusunda o qədər haqsızlıqlar olur ki, məni elə gəlir ki, müqayisə edəndə onlar heç bir günah eləmir. Yox, məni elə gəlir ki, günahları da yox. Yəni onlar öz günahlar, nə günahlar olsa da, onlar öz günahlarının müharibədə yuddular, təmizlədilər. Ona görə də hamınızı bir daha təbrik edirəm. Bütün amumcular Sizin ömrünüz can sağlığınız arzularım. Allah sizi qorusun, Allah balalarınızı qorusun. Həmişə sizin yanınızdayam. Hə bir daha təşəkkür eləyirəm hamınıza.